Salamlar, hoş geldiniz təzə vloguma. Bu vlogu tort pişirməklə başlayıram. Bu tortu avqustun 1-i Rəsul'la toy günümüz idi, onu hazırlamışdım. Neçə vaxtı vlog paylaşa bilmirdim. Axırca onu montajlayıram sizin üçün, baxın, izleyin. Deməli, rəqəm tortu bilirsiniz. Hansıca qat-qat arası kremlərlə yığılır rəqəm tortları. Həmin tortun ürək formasını hazırlamaq istəyirəm. Resepti, məsələn, ad günü rəqəmi üçün hazırlayırsınızsə, bir rəqəmin reseptini eləmişəm, bir ürəyin. Yəni, məsələn, bir rəqəmi, iki rəqəmi formasında kəsərsinizsə, 2 yumurta, 200 qram şəkər tozu, 100 qram bal, 90 qram yağ. Bunları yaxşıca qarışdırıb, sodasını əlavə edib, daha sonra da kənarda ununu əliyib, əlavə edib, xəmir yoğururam. Belə bir tort hazırlayıram. Təbii ki, ballı tortu ocaqda biraz yağını, balını, şəkər tozunu əriyib qarşına qədər ocaqda bişiririk. Bu rəqəm tortlarının bir neçə hazırlanma qaydası var. Mənim ən sevdiyim elə bal dadında ballı tortla hazırlanandır. Klasik ballı tortdan fərqli olaraq bunu son hamamında yox, eləcə birbaşa sobanın üzərində qaynadıram, bişirirəm. Yağ əriyib, əriyəndən sonra üzərinə hardasa bir qaşıq yarım çay qaşığı soda əlavə edirəm. Soda balla reaksiya girir, sodanın dadını bal öldürür burada, belə çöpürür. Rəngi biraz karamelləşib, rəngi dəyişəndən sonra çəhrəba kimi. Kənarda ununu əlavə edirəm. Yenə də klasik ballı tortdan fərqli olaraq unu bişirmirəm burada. Çünki kortlar onda daha çox yumuşaq olar, bişəndən sonra tez yumuşalır. Amma bizə lazımdır ki, bu rəqəm tortu özünü saxlaya bilsin, kremlərin üzərində islanıb formasını itirməsin. Ona görə onu kənarda əlavə eləmək lazımdır. Bu da bu tortun xırdalıqları, incəlikləri ardı çox asandı, inanın ki. Mən elə bu reseptlə ürək tortunu yığıram. Ürək tortum da kifayət qədər böyük tort idi. Daha çox belə böyük bir qabda hazırlandı. Çətisini düzü çəkmək yadımdan çıxdı. Çox amma ağır gələrdi. Belə azı 2 kilogram yarım olardı. Xəmir hazır, xəmiri yoğurdum. Hardasa bir 4 stakan yarım kimi un getdi. Ondan az da para bilər, amma çox eləməyin ki, çox da quru alınmasın. Sobaya yerləşdirirəm, biraz soyandan sonra, hardasa 2 saat orada qalsın. O vaxta kimi mən də qəzet götürüb forma kəsirəm, ürək forması. Bir dənə burada sadə ürək kəsirəm. 4 qat qəzet götürmüşəm, iç-içə qəzetləri. Ki, ürəklərin sayı çox olsun. Bir istəyirəm bir dənə sadə ürək kəsim, bişirdiyim formanı. Bir də elə-belə evdə ehtiyat olsun, hazır kəsmişkən, başlamışkən, iki ürəyin birləşməsini kəsib, formasını da skoçlayıb saxlayıram. Çox böyük tort olur bu iki ürəklə, yoxsa onu bişirəsiydim. Ölçdüm ki, bunun haradasa eni gəlir 32-33 cm, uzunluğu tortun 45 cm. Bəlkə də əksinə dedim, yəni ki, iki ürəyin eninə götürəndə 45 cm. Çox bu heç soba listindən də böyük olur belə hazırlanmaq. Ona görə bu dəfə özümüz üçün belə böyük ehtiyac görmədim. Balaca ürəklə, forma ilə tort hazırlayıram. Yəni dediyim kimi, balaca ürək deyil, bu özü də çox böyük bir, azı belə 12 nəfərli tortdur. Yəni ki, kənarlarını da qalın götürmüşəm ki, tort hissəsi, yəni boş yerə getməsin, daha belə tort biskvitə getsin, xəmirə getsin içərisinin boş ürəyi, kiçik götürmüşəm, görürsünüz ki. Bir dənə balaca ürək kəsdim, yox daha doğrusu, bir dənə tək ürək kəsdim, ürəklərin hamısı bir boydadır. Tək ürək, biraz qoşladım buraların ki, tez kəsilə biləsi yerlərin, içi cırıla biləsi yerlərin. Ki, biraz demək lazım idi, səbrim çatmadı. Bir dənə də belə skoçladım bir-birinə. İki dənə bu boyda ürəyi. İkinci tərəfi bütöv götürürəm, birinci tərəfi para götürürəm. Ona görə də buradan qalan hissəni kəsdim.
buranın ürək formasına gətirdim. Bu da arxa üzünü qəşən diskoşlamışam tamamilə ki, həm bu tez kartondan döyülü, həm tez cırılmasın, həm islanmasın, xəmirə dəyəndə də pis olmasın. Həm də neçə dəfələrindən istifadə edə bilim, başqa tortlarda da sonra qatlayıb götürəsəyəm, lazım olanda çıxarıb istifadə edəsəyəm. Bunu da, bunu da, bu da kişik tortlar lazım olsa, məsələn kişik ürək tortu, qat-qat ballı tort kimi. Belə. Məsələn, bunu neçə il əvvəl kəsmişdim, bütün tortlarda ürək forması, məsələn, nələrdə istifadə edirəm. Bu da ortası açıq ürək. Belə, bu qədər. Bizim kəsim işləriniz qaldı tortu pişirmək. Xəmirini soyuducudan çıxardım, çox da yaxşı soyuyub, hətta bərkiyib. Üç yerə bölürəm, yayıram bu ürək ölçüsündə. Biraz çox da nazik götürmürəm. Amma ortadan kəsib, artıq hissələrdən çatmayan yerlərinə də birləşdirə bilirəm. Yəni, ürək böyük olduğu üçün çalışıram ki, tam formanı örtə bilim, tuta bilim. Çəngəliyirəm ki, hər tərəfi eyni ölçüdə bişsin, yəni bir tərəfə hündürə qalxmasın, formasını itirməsin. Qalan xəmirimdən də bir neçə belə balaca ürək kəsmişəm, üzük formasında kəsmişəm. Xəmirdən elə çox şey qalmadı. Bir də arasına moruqlu konfi biraz istəyirəm ki, fərqli dad olsun tortun arasında. Biraz moruğum vardı, şəkərləyib soyuducuya qoymuşdum çaydan içməyə, ondan əlavə elədim qazana. Bir yemək qaşığı da kraxmal üzərinə əlavə eləyib, qarışdırıb, qaynamağa başlayır. Bir də bir iki dəqiqə qaynamaq istəyəndə götürürəm, yəni qaynadıb bişirib, kraxmal hazır olanda. Bunu tortun arasına çəkəsəyəm, qatların arasına. Çox da dadlı olur, belə turş bənzə olsa meyvə daha da yaxşı olur. Məsələn, bununla yerinə albalı vişnə götürmək də olar, smarodina götürmək olar, belə cilə meyvələrdən çox ləzzətli alınar tortunuz. Krem kimi krem çiz hazırladım. 200 ml 33%-li qaymağın üzərinə 1 stakandan 1-2 barmaq aşağı şəkər pudrası əlavə edib. Mikserlə bir az qatılaşana qədər çalıram. Vanilini də əlavə eləmişdim. Və kəsmişli pendir istifadə edəsəm, harca 1 kg kimi kəsmişli pendir gedir. 1 kg-dan az olmayaraq, krem kesilmən qaymaqla bu şəkildə hazırlayıram. Bu tort üçün həm tadı çox münasibdir, həm hazırlaması sadədir, həm də formasını çox yaxşı saxlayır. Siz istədiyiniz başqa kremlərlə əvəz edə bilərsiniz, alternativ kimi məsələn. Buna bitki qaymaqları daha möhkəm saxlaya bilər özünü. Və yaxud krem plan 1 ilə hazırlamaq olar, bir qədər boş alına bilər, o da yağın hesabına kremi bərkitmək olar. Amma bu kremdə yağdan istifadə olunmur, tərkibində də az faizli yağ var deyə vurmur adamı, yəni tortumuzda, kojlarımızda, şirin kojlarda, yəni imkan daxilində krem çizlə hazırlayın. Əgər sizdə tvarojnin sırt kəsmişli pendir, məsələn, Azərbaycanda almaq çətindirsə, baha başa gəlirsə, onu blenderdən yaxşı üyütülmüş kəsmiklə də yağlı 9%-li kəsmiklə əvəz edə bilərsiniz. Eyni şəkildə tortu yığa bilərsiniz. Yenə çox dadlı krem alınasıdır. Kremimiz hazır, konfimiz hazır, qatlarımız hazır. Qaldı ən maraqlı tortun yığılması. Ondan da bir neçə dəqiqə paylaşım, keçək vlogumuza.
Bu da bizim tortumuz hazır. Yerleştirirəm bunu soyuducuya. Akşama biraz sebze pulu hazırlayacağım. Onu vloga çekmek fikrim yoxdur. Və Rəsul'la evlenmə ildönümümüz üçün 13 il bitirdizdi. Yəni bir dairəvi rəqəm deyil. Ama olsun, hər il öz xatirəsi var hər ilin. Yəni evdə olduğumuz hər il mütləq tort hazırlayıram, süfrə bəzəyənəm. Bu il biraz farklı çeşirəsi, onu da birazdan göstərərəm. Tortun üzerine rəngini biraz dəyişsin deyə içi də gül əlavə eləmək istədim. Bu güllərin hazırlanmasını bir dəfə sizinlə paylaşmışam. Həmin vaxtda hazırladığım güllərdə hansı çilləşdirmişdim dondurucu gözünü hələ də orada qalıb. Götürüb belə lazım olanda istifadə eləmək üçün həm güllər, həm yarpaqlar. Tortun reseptini, həmin güllərin hazırlanma linkini də məlumat hissəsində qeyd edərəm. Dediyim kimi bu il bir qədər fərqli keçirmək istədim. Yəni evdə süfrə açıb oturmaq istəmədim. Rəsul'la ikimizə kupon almışıq masaj spa salonuna. Həmin yer şəhərin mərkəzindədir. 2 saat yarımlıq seansı var. Ora masaj, peeling, dərin skraplaşması, belə buçka maraqlı, yəni insan üçün lazımlı, dəri üçün, bədən üçün lazımlı proseslər daxildir. Onu Biglion'dan almışım, kuponla almışam, yəni indirimli qiymətlə almışam. Orada vlog çəkmədim təbii ki, amma belə bir şey haqqında, yəni ki, həyat yoldaşınızla, rəfiqənizlə getmək istəsəniz, rəylərdə bildirin, mən dəqiqliklə yazım kuponu hardan almışam, nə qədər sərfəlidir. Belə oradan qayıdırıq evə. Çox yaxşı keçdi günümüz. Belə ən azından yorğunluq çıxdı, stres atırsan. Və evdə gedib tortu kəsərik, uşaqlar evdə bizi gözləyirlər. Artıq axşamdır. Evə çatdıq, daha bir sürpriz bizi gözləyirmiş. Uşaqlar... Nə qəşək, biz almışız. Kumralım, biləsən, aldı buket, mən də düzəldim. Sağ ol. Sen de sağ ol. Sen de. Ne kadar bu kez? Ne güzel. Sağ da ay mama. Ne güzeldi. Masaj kondum. Akan yerine siz almışsınız da cümle. Baba, ben polarinka iladım. Bakarım sağ ol. Baba, rezili. Onda sayılı etdi. Buyur, hoşuma gəlir. Geçer çeşirdi. Yine ben size mama, baba, iladım. Sen mi? Buray. Ne güzeldi. Güller tekremdi. Ha, gülleri bir defa eləmişdim ya da gəlir. Koymuşdum marazin ki axı. Həmin güllər də gör, nə qəşəy yaptı onun açılıb. Şantifliksiydi, hep yadından çıxdı, nə kremdi. Kəsək də otomuz olsun. Холодильниктан чыкмышам мен өзү. Мороженое чыкты баласы. Бул мороженое кремди. Уй-уй-уй. Кете бошто. Картошка. Бул жүрөк бабуси, два весёлых мыши. Натада. Вкусно. Мороженое чиное. Творожное. Арасында достаем. Арасында морухлы делаем. Иди сюда, Гёль. Куда иди? Чай. Чай москальный не делай. Ne oldu? Galiba benim. Çok vuruyor musun? Hiç yok vuruyor. Hala sak gözüm çok başı var. Hala sağlık diye. Gel, ben torttan çay iç çek, gel. Thank you.
burada. Şahnaz'la da gelmişim, Yecani'yle de gelmişim. Sen. Olabilir. Festivala gelmişim burada. Bir de oradan gelen çıkan da burada gelmişim birinde de. Burada köhne Kreml var. Metro İzmailovski, bir de Partizanski yakın linyalarda oradan çıkan da. O yüzden köhne Kreml, Moskva. Vaxt olsa o tarafı da çeçerim. Bu parkta da büyünürüm. Suda şov gösterestiler. Oraya gelmiş uşaqlarla. Bir de orada vintage bazar var. Qədim şeyler satılan. İnşallah vaxt olsa eləsən. Geyib oradan. Oradan gəzirmek istedim. Çok hoşum gəlir orada. Oradan bir neçə dəfə almışam qədim şeyler. Bu üzüyümü oradan almıştım mesela. Çəhrabadı. Это там где как кремы, да, есть? Там большие. Чёрный кремль, да? Мы там были, да. Орать от меня спирали. Ты мне, по-моему, звонил, браслет покупала там. Gədim şeylər satdı. Çəkərəm video da deyə bilsəm. Qızlar çox olası bir nəmir. Özümüz ətrafımızdakılar yığışanda maşallah çox olur. Atraksiyonlar var. Buradan elektrikalar gedir. Şəhərin qəşəng yeridir. Köhnə Moskva. Xoşum gəlir buralarda. Böyük meşədir, yanında park. Buranın park meşəsi nə boydadır, parkı nə boydadır. Bayaqdan da. Bəli, daha çatmadı. 20-30 dəqiqədə piyada gəzir. O hələ parkın ortasına çatmamış o. Hələ qırağının qırağında. Oradan buradan soruşuruq ki, bu göl hardadır? Gölün ətrafında şov proqram olasın. Suda olasın. O zaman dəyişdir, nə suda qışar. Olasın nəsə adamlar, которые uçurlar. Prudun üstündə şunla verilə bilər. İlyasa deyirəm, bizi uçurmayasınlar, istəmirəm deyin. Özləri uçaqlar. O elə bir sən hasardı suyun üstündə dayanmaq. Çox çətindir. İşte olmaz. Biraz kimcən bilsin. Kim bilsin, ey qorxub. Kaçelli'de fırlanana başını sərlənir. Göydə fırlarsın, naforun üstündə. Aynı. Su of jizli, nada probovat. Düz deysən. Ama geçe farklı. Güllər, çiçəklər, yaşıl ağaçlarını yiyir. Yesi bir de bana su. Bize? Beş ne olur? Düz bizim Moskvanın bu başında parkta, o bir başında biz yok da. Ne kadar yol gelmiş o? 9, 7, 16 stansiya metro ile yol gelmiş. Ne kadar orada adam yaşıl sana? Bak ne kadar, bana Mostada. Bir de burada poşet var. Çilek. Dipçe.
Burada da deməli növbədə durursam, mən də dayanmışam uşaqlara maraqlı olar deyə. Smoothie, yəni meyvə kokteyli hazırlayırsan. Orada müxtəlif meyvələrdən yığıb həmin bu velosipedə bənzər aparatın üzərinə yerləşdirirsən blenderi. Ayağın fırlandıqca blenderdə meyvələri qarışdırır, smoothie-nə hazırlayır. Bu elə marağına görə günün altında bu qədər dayandım düzü uşaqlar üçün. Növbəmiz çatdı, 5 saatdır burada dururuq. Sən ayağa çatmayasın sonra bana. Davay, çıx sonra. Qumral, növbədə dayandım sizdən tər. Elə bir şey, heç olmayan bir şey idi, alma soku. Valla, maraqlı olsun deyə uşaqlara, o velosiped sürməyə görə əsas sürüb, onlara qeyrə maraqlı gəlir axı. Şahmat oynayın, şahmat играется. Otellərdə alfa, beta, gamma. Çöhnə Moskva, Moskvanın çöhnə mərkəzi. Qəşətdir, maraqlı yerlərdir, xoşum gəlir buralarda. Hər şey var, yemək yerləri, mağazalar, gəzməli yerlər. Şiştuq metro ilə bu üzünə düzü yolunçuluqdur. Bir uşaqlar adamı yormasa, özümüzə fikir yoxdur. Dünyanın da gəzəsi əli cibində. Nə var ki, amma üç dənə uşaqla gəzmək, gəzənlər bilir dadı. Elə bir üçün ağıllar kimidir burada. Turistlər. Burada kaleskada gələn xanım, prinsessa. Və qədim evdən. Bakıda belə bazarın adı nədir? Rəşdə. Bəli, çox nə bazarı Bakıda var ya bir də. Nə deyirlər? Bilmirsən? Yox. Adı var da bazarın. Elə bir dənə bazar var Bakıda. Böyük. Eşitməm sənə? Qədim evdən şeylər amma gətirir satır. Evdən qablarını satanlar, lotkadır bax, rustalı, 200 rubla satırlar. Qalbaqlar, bijuteriyalar, maskalar, maskalar təzədən, maskalar təzədən. Dilka, qaşıq. Abdan, içidən qədimi çay qaşıq almışdım, bir dəfə gələndə xoşum gəlmişdi. Tövbli. Hələ burada oturalım. Ceyruq qabağa da Kremlin həyatına istəyirsən gedə orada otur bir yerdə. Kilsənin içində, altında. Bir dəfə də yağışa düşmüşdü, heç nəyə baxamamışdı. Burada evlər zat çox qəşəkdir, tikilişlər, maraqlıdır, elə bil nağıllar aləmidir. Bir az da lahaca da oxşayır buralar belə qədimi tikilişin. Çox nə boş qablardır bax, evindən gətirib satıramsız, servislər.
Neydi çı? Burada kişi kristallar koymuş. Diskler. Seriyalar. Qədim pullar. Yavaş baxın ayağı altına İlyas. Bundan bizdə anamda var idi. Firuzə qaşları. Qədim idi çox. A skolka это стоит? 250 рублей. СССР, вот это юбилей с моей. Biz şimsə dəris ən atarşan. Bunları oxutmağa yer lazımdır da. Hüseynə, burada cirmanın ana Arab dilində. Ha, arabski tango. Qoy. Çə. Ne kapattı kızlar bakak çöre. Mama bak. Tam işte aranjı bu. Bakarık da cidden. Bura saksı kablar Gançarna ya Masterskaya. Magazinde bir kitabı girmişim diye tekrar yolmuşum girmedim. Məsələn burada Avtorski kukla müəllifi olan əl işləridir, sərdisi. Sonra orada vıstavka Mir Stekla, şüşə dünyası, şüşə əl işlərindən insanlar hazırlayıb. Muzeylər, kimi şeylər var içərisində, çox cəzməli yerlər var. Yəni Moskvaya bir turist kimi gəlmişsinizsə, bura mütləq gəlin, deyərdim. Nədir? Apelsin soku. Ağrı basıbdır. Hər yerə yeməkxana deyirdilər. Burada həmişə belə kafelər zad az olardı. Pul qazanmaq üçün bütün hər yerə yemək şeyləri düzüldülər. Bax, kilsənin qabağını bağlayıblar. Kilsəyə hardan girir? Biz kilsəyə girmişdik gələndə. İçərisinə baxmışdım. Maraqlı idi. Americano da var. O, kolokolçiklər çalınan vaxtı özdə. Çox qəşəng idi. Güllər var idi burada. Hani gül çiçək? Burada hər saat çiçək idi. Hə. İndi də 5 yol var indi. Mama bax, yadındadır burdan şey. De kilsə də remont işidir. Bax, Ayşən, oradan yuxarı qalxa bilərsən plançəndən üstə çıxmış. Mama, içinə girmirsə, elə taxta plançənlərdir qalxa baxırsan. Orada şahlar. Salam, salam Şahin. Çıxdılar üstə. Burada da marojna alsan birinin alana birini hədiyə verirlər. Biri də 100 rubuldur. Yəni ki, mağaza qiyməti də çox sərfəlidir. Hər yerdə 200-300 manat idi adi marojnalar. Burada səs verirsən, nakliyyəka götürsən, hansı xoşa gəlirsə. Glazurlular daha çox sevir insanlar. Baxın, nakliyyəka, bunu da mən yapışdırmışam. Klasik istəyirəm mən. O da şokoladlı. Marojnamız da həll olundu. Bir dənə yer tapıb indi oturaq adam kimi yorulmuşuq. Otur yıxılarsan bana otur. Banu suya düşərsələrin otur. Bu da bəylə gəlin. Gəlinlə bəybəyə. Bax orada da var idi başqa şey. Bu gələndə də yenə gəlin olmuşdu. Ha, gəlinlə bəy gəlirlər burada şəkil çəkirlər. Yenə parkda da gəlin olmuşdu. Burada nikah evi var da. Çəbin, nikah yeri var orada arxada. Burada da arzu tutub qıfıl bağlayırlar. Da kim bilmirsən arzu tuturlar, yoxsa kimisə qıfıllayıb bağlayırlar. Hər vaxt etməsin. Bilinmir ki, bu nə qıfıllardır? Sevgi qıfıllarıdır. Kim kimin öz sevgisini bağlayır, kimin sevgisini bağlayır. Maraqlıdır.
Ve almak acı da var. Burası alma. Alman zahar. Bu da armut ağacı. Armutun üstü doldu içte. Armut yetişen de gelir o. Təbii armut kimi. Hayat armut. Bu da armut. Adım ne kadar kuzucu? Her yerde yarmarkada. De maraqlı böyle finti kuruşlu evlerde, binalar, muzeyler var ne kadar. Kafe, timnica. Sonra banket nizal, restoran var, niçah evi var. Водка музея, арах музея. Burada Şam мастерская. Билетлер да 300 рубльдо. Лугофни билет 200 рубль. Арахлары бахырсан билет. Burada toy cedir içeride. İzbuşkalardan. Qəşəng yerdə gələsən, tələsməyərsən. Hər yerə bir-bir girib baxarsan, tələsməzsən, bir yerə gəlir. Bizə uzaqdır, hər deyən gələ bilmir. Ona görə bir dəfə gələndə istəyir, hamısına baxaq, hər tərəfinə. Ve daha bir günün, daha bir blogun sonuna çatdım. Bəyəndinizsə, bəyən işarəsinə basmağı unutmayın. Suallarınızı, fikirlərinizi, şərhlərinizi gözləyirəm. Dəstək olub izlədiyiniz üçün çox sağ olun. Ömrünüzə, gönlünüzə gözəl, xoş, mənalı günlər, istirahətlər arzulayıram. Hələlik!